Kadrda gördüyünüz yerdə vaxtıkən taxtadan da olsa ev vardı. Füzuli rayonundan Qaşqın düşən ailə burada məskunlaşmışdı. Lakin artıq uzun müddətdir ki, onların taxta evləri Xətai rayonu icra hakimiyyəti tərəfindən sökülüb. Sökülərkən isə ailəyə söz verilib ki, yeni evlə təmin olunacaq. Lakin hələ ki, verilən sözü tutan yoxdur. Cəbrayıl rayonunun məcburi köçkünüyəm. Yoldaşım da Füzulidən Qaşqındır. 2011-ci ildə bütün qaçqınlar kimi biz də bu ərazidə taxtadan bir otaqlı ev tutub yaşayırdıq. Cənab Prezidentimizin qərarı ilə qaçqınlar yeni mənzillərə köçürülsün sərəncamından sonra Xətai rayonu icra hakimiyyətinin nümayəndəsi Faiq müəllim, qaçqın komun direktorunun müavini Əhliman Adgözəlov gecə gəlib bütün qaçqınlar kimi bizi də siyahıya aldılar. Sonra siyahıya alınan zaman 11 ailəni yazdılar. Ev verilən zaman bizim adımızı nədənsə siyahıdan çıxartdılar. Bizim adımızı siyahıdan çıxartdılar. Sonra biz burada neçə yerə getdik, Qaşqın Qoma müraciət elədik. Dedilər, gedin, gedin yaşadığınız yerdə qalın, heç kim sizi çıxarda bilməyir. Sonra Füzuli rayonunun icra hakimiyyətinin başçısı Ali müəllim bizə gəldi. Söz verdi ki, kızım, şəxsən sizə söz verirəm ki, problem bizə problem yaratmayın. Şəxsən mən sizə söz verirəm ki, 3 aya bir yerdə müvəqqəti kiraya qalın. Ola bilsin 3 aydan tez sizi yeni mənzillə təmin edəcəm. Sonra biz də Ali müəllimin sözünü eşitdik. Onun sözünü yerə salmayıb çıxdıq. Sonra bizim evimizi ekskavatorla dağıdıq, yerlə yeksən etdilər. Biz indiyə qədər, düz dekabr ayından indiyə qədər orada-burada kirayələrdə qonumların qapısında qalırıq. 2 dəfə Ali müəllimin qəbulunda olmuşam, 2 dəfə Rövşən müəllimin qəbulunda olmuşuq. Heç kim bizim problemimizi həll eləmir, bizim işimizə baxmırlar. Hər dəfə məktubumuza bir cavab yazırlar ki, siz orada yaşamamışsınız güya, qonumların evində qalırıq orada-burada. Xahiş edirəm ki, bizim işimizə baxsınlar. Biz də bütün qaçqınlar kimi qaçqınıq, bizim də haqqımız var ki, Prezidentimizin qaçqınlara verilən evdə bizə də pay düşdü. Sonda onu da xatırladaq ki, Kanal 13 videoda səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır.